Bu səhifə haqqında hər dəstə çox mənbələn şifaət edir. İndi başlayaq ayəmizə. Bismillahirrahmanirrahim. İnna a'tainakal kəvsar. Fasolli lirabbika wanhar. İnna şanəka huval abtar. Hələ olduğu kimi əvvəl məlumat verli, tanışlıq olur surə ilə. Sonra başlaırıq kəlmə kəlmə tərcümə, sonra başa nəyə? Lüğət və izahana. Yaxşı. Bu üç surə barə oxumusuq üç dədə surə. Bu da üçüncüdür. Biri Zuha surəsidir. Və Zuha və leylə izəcə. Biri şərh, bir halda eyni şüahdır. Bir də bu Kəuşər surəsi. Baxın bu üçdə də alətə sə Peyğəmbər danışır. Peyğəmbərsənə eee tapdıq, yol yolda azmışdın, tapdı hidayətlə də filan-filan bizə sən, sən genişləndirdiyi şərh surəsində lə sə kausar verdi. Bu üç surə peyğəmbərə birbaşa özünədir. Nəyə görə? Peyğəmbərə bir növ təsəllidir. Ürədinə verir. Bu da insanda da, bu da sıxıntısı olur. Bura bir növ təsəllidir olan hadisələrin müqabilində. Bir də cəmaatın bu dilin acılığı unvanında. Həm hasa buna baş verir. Oğlu ölür. Zərafət deyil oğulları ölür və cəmaat da belə dillə sancdılar. Bilirəm hə, bu görsən oğlu öldü, gülür, ələs hallar sevinirlər. Hə, Peyğəmbər sən İbrahim oğlu İbrahim öləndə sən ağadın, ay tutuldu deyir, nə əlaqəsi var? Ay tuturlar, açılar da. Yəni insan belə quraafatçıdır. Elə hər şeyə nə varsa əlaqandır dinlə. Yox, dinlə əlaqəsi yoxdur. Ay tutdular, açılar. İnna Demişdi: "İnna qısa olsa həqiqətən. İnna həqatan biz. Oxumuşuq biz nə üçündi? Əzəmət. Ətaynə əta etdik. K sənə. Nəyi əta etdik? Kiminə nəyə sual alınca cavab verəndə kəmən sonra xətə elər. Əl-Kəusərə Kəusəri biz sənə əta etdik. Bu 1-ci ayənin tərcüməsi. Görək ümətlə e, təhəsər nə deməkdir. Bu var sözün əzizlər oxumuşdur da leksik mənası, leksikologiya lüğətdə olan mənası. Bir var terminologiya da mənası. Terminologiya hansı yeytinə uyğun, ixtisasa uyğun, fakültəyə uyğun məna fərqliliyidir. Amma lüğətdə təhəsər kəsrat. Demə də kəsrat, çoxluq. Kəsrat sözündən tutulub, kökü kəsrlətdir. Yəni çoxlu xeyir və bərəkət. Chaosar sözünün leksikoloji mənası çoxlu xeyir və bərəkət deməkdir. Bəzən səhabətli insanlara da Teosər deyirlər, çünki bu adam çoxlu e, əl tutmağı. İndi Chaosar nə deməli? Bu lüğətin mənası. Peyğəmbər sənə götürür lüğətlə biz sənə çoxlu xeyir, bərəkət verdik. Nə yəni? bildik kevsar anca yani xeyir bərəkət. Nəvil ki, həmin şirin şey xeyir bərəkətdir. Dərəcə təvnicə mənasında. Kevsar nədir burada? Burada deməli e Yəni bir hədis var, Peyğəmbərdən, bir e, çiyidən nəhrdir. Yəni bulaqdır cənnətdə. Sütdən ağdır. Büllurdandır büllərdən daha safdır və onun hər tərəfinin onun hər tərəfinin biz dəri qulpu da o həmin səcan deyil o büllərin qulpu hər ikisinin hər tərəfində dür və yaqutdandır. Bu da bir məna. İmam Sadəq əl-Əsbəburi ki, təvəssəbə nəhrdir, cənnətdəki Allah təala peyğəmbərə onu oğlunun əvəzində hası oğul idi tahir ikinci oğlu bir adı nə idi abdullah oğlu abdullahın ölməsini müqabilində ona verib başqa nəzərə var? bəli var. bəyinəzəbudəçi kavsər peyğəmbərə möminlərə aiddir cənnətdə olan bir ovuz. Bu da bir hədis. Başqa mənalar. Bu lüğətin mənası əzizlər. Xeyir bərəkətli, bula, falan məlum. Dil yaxşı, bula bildik. Peyğəmbər biz sənə Kəvsər verdik. Nəyin xeyir bərəkət dolmasın Allah tanış burda. Kəvsər barəsində nəzərlər var. Bir övladlar Bizsənə xoçluq xeyri övədə dəirdik. 2-ci nəzər əshab, peyğəmbər yaxın dostları. 3-cü nəzər şəfaət, bizsənə şəfaət etməlik qüvvəsini verdik. 4-cü nəzər Quran, Kausar yəni Quran, bizsənə peyğəmbər Quranı verdik. 5-ci nəzər bulaq. 6-cı nəzər nubuwwət yəni peyğəmbərlik. Peyğəmbərlik, bulaq, Quran şəfaəət sahabələr övradılar. Altı nəzər var. Biz sənə peyğəmbər, Qur'anı verdik və ya peyğəmbərlik verdik və ya şəfaəti verdik və ya sahəbə verdik və ya bulağı verdik və yaxud da xeyri övladlar verdik. Bunların hamısını birə yığmaq da olar ki, hamısını da qəbul edəsəm. Harasa hə. Amma əsas nəzər əsas nəzər nədir? Gələcək inşallah ona. Fəxr Razi, bu siz əhli üstündə qaraşlarımızın, üstün qaraşlarımızın ailələrindən biridir. Fəxr Razi onun kitabında var. 15 nəzəriyyə deyib, mən burada alsın dedim. O 15 nəzəriyyə söyləyir ki, kausar nə deməkdir? Öz e, kitabında. Çünki dir bu kausaran sözü çox genişdir. Xeyir, çoxluq, xeyir bərəkət. bərəkətdir. Quranda xeyir bərəkətlidir. Övladlar da, sahabelər də, nəvlin şəfaəti və sairə da qeydlib özünün e, kitabında. Sonra biz yaddan çıxarmaqdı deyilik ki, aha, bəzi məqam cümlələri var deyək, yaxşı. Hələ fa e, Fatimə dey təvsudan məqsəd, yoxsa hər nə desə, hələ peyğəmbərə peyğəmərə verilməyib. Allah nə deyir? Biz verdik. Hanı Hazırlıqla Kawsar Fatimədir deyəcəyik onda. Hanı? Bəzi məsələlər var. Məsələn, feillər də feil deyəcək. Demişdi bunu biz e, dərslərimizdə. Feilləri var ki, məsələn, falan şey oldu. İzə şəmsi qovurət. Oxumuşu da dəfələrlə. Yer, göy, günəş dağılacaq. Həyat dağılma baxır axı hələ qiyamət olmur. Niyə bunu deyir? Danılmaz faktlar, qaçılmaz mövzular, 100% olacaq məsələlər barəsində Allah keçmiş zaman felin istədir. Yəni da mən nəzərimdə olub bu. Yəni olub artıqdır. Danılmaz faktın bildirilməsi üçün təkid növbəndir ki, olub. Bəzən də Allah təala müəyyəm o aləm dairədə de, nə ruhlar aləmi deyil, nə aləmin deyil, mərcdir. O mənbər aləmlərdə ki, biz onu çox bilmirik. O aləmdə Allah bu kaosu yanə yəni Fatimə pirəmbəyə göndərir. Nə ki bu dünyada. Orda verim. Burada olacaq. Orda verimsə, alayın yasından povu yoxdur deyə burada o şona verilməcək. Adındır.